Salam əziz dostlar, bugün sizlere çahargah akordları göstereceğiz. Bu akordları öğrenerek çahargah üzerindeki mahnılara tətbiq edə bilirsiniz. Abone olmayı unutmayın ve paylaşın. Demeli dostlar, bugünleri biz re çahargah üzerinde ders geçeceğiz. Re çahargahda hansı akordlar var? Ve bu derste ben birinci sade versiyaları izah edeceğim. Sonra o birisi derslerde qəliz versiyaları daha geniş formada, yəni çağırgahlarını izah edəcəm. Re çağırgahda hansı akordlar var? Re major, mi bemol, do, la və re. Sonra keçid edirik sola. Sola keçmək üçün bu akordu istifadə edirik. Sol minor. İndi dostlar, bu re çağırgah üzerinde olan musiqilərdən bir mahnı ifa edəcəm və onun üzərində göstərəcəm nə cür müşahidə edə bilərsiniz. Məsəl üçün sol, re, mi bemol, do, keçid akordu. Yani bu akordu verip keçidi yeniden solo. Gördüğümüz kimi hansı akordlar istifadə olunur? Re, mi bemol, do, la və keçid akordu sola. Bunu verib keçirik sola. İndi bir balaca bu akordları yəni belə deyək, yazacaqsınız özümüz dəftərə, öz dəftərimizə bu akordları istifadə edəcəksiniz. Bundan sonra bir balaca ikinci hissə olaraq əlavə akordlar deyəcəm sizlərə. Yəni daha maraqlı, daha geniş necə istifadə edə bilərsiniz. Məsəl üçün deyək ki, redəyik, gedəcəyik mi bemola, redən gedəcəyik doya, redən gedəcəyik ləyə. Onu göstərirəm. Məsəl üçün re. Da ra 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 ra. Do re. Məsəl üçün redən doya getdim. Re akordu, re major verdim, sonra do minor verdim. Re majordan do minora keçmək üçün daha əlavə hansı akordu verə bilərik? Məsəl üçün da ra ra ra, məsəl üçün getdik si. Da ra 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 ra. Məsəl üçün re-dən doya getmək üçün si əlavə elədim. Əvvəl re-dən birbaşa gedirdik doya, indi si ilə keçdik. Da ra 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 ra. Soldan re'ye gələcəyik. Məsəl üçün əlavə akordlardan baxın hansı akordlardan istifadə edəmək olar. İndi mi bemolu başqa cür götürəcəyik. Do yenidən do veririk, do, do minor. Do'dan yenidən do'ya gəlmək üçün əlavə bir akordumuz da var. Onu da göstərəcəm. Yəni do sol major. Da ra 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 ra. La. Yəni belə də götürə bilərik. Da ra da ra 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 ra. Da ra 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 ra. Da ra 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 ra. Da ra mi bemoldan gələcəyik do'ya gəlmək üçün. Sol. La, da, la, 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 re. Ya da belə də götürə bilərik. Belə də götürə bilərik. Da, la, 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 re. Yəni re-yə gəlmək üçün
mi moldan gələ bilərik, yəni mi mol majordan re-yə gələ bilərik, mahnı boyu yəni. Do-dan re-yə gələ bilərik və la-dan re-yə gələ bilərik. Bu əsas qanunlardan biridir, yəni əsas şərtlərdən biridir. Sola da getmək üçün re-dən gələ bilərik sola ya da keçid akordu dedik, o keçid akordundan gələ bilərik. Dostlar, bu akordları öyrənəcəksiniz, əzbərləyəcəksiniz. Və nə suallarımız oldu, şərh bölməsinə yazarsınız, komment yazarsınız. Və bu kanalı izləyin, inşallah daha geniş şəkildə izah verəcəm mən sizə, izah edəcəm. Və bir nümunə olaraq biraz geniş şəkildə ifa edəcəm. İstəsəz dinləyin, yəni qulaq asın, burada da bir məlumatımız olsun. Və mən keçdiyim YouTube kanalımda yerləşdirirəm bütün dərsləri, Seyyə üstündə də, Çarigə üstündə də, Şur üstündə də, Bayaça üstündə də və Müxalif üstündə də yerləşdirirəm. Yəni bu dərslikləri öyrənməklə siz dünyada bütün musiqiləri sərbəst şəkildə, rahat şəkildə öyrənib, akordları öyrənib rahat ifa edə biləcəksiniz. Təşəkkür edirəm hər kəsə. İnşallah abunə olun kanalımıza. Və dostlarla da, musiqisi yoldaşlarla da bunları paylaşın. İnşallah gələn videolarda görüşərək.